Mayın 12-sində Mingəçevirdə baş vermiş dava-dalaş nəticəsində şəhər sakini Məhəmməd Eyyubovun bıçaqlanması, Ağdam rayon sakini Bürhan Əsədovun isə müxtəlif dərəcəli bədən xəsarətləri alması barədə polis şöbəsinə məlumat daxil olub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis əməkdaşları tərəfindən hadisə ilə əlaqədar müvafiq araşdırmalar aparılıb. Zərər çəkmişlərin və şahidlərin izahatı alınıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində poliqanlıq əməlini törətməkdə şübhəli bilinən qardaşlar Hüseyin və Akşin Hüseynovlar, eləcə də Məhəmməd Aliyev saxlanılıb. Onların ifadələrində mübahisənin söyüşə görə baş verdiyi bildirilib. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində Cinayət Məcəlləsinin 221-ci maddəsi ilə cinayət işi açılıb.